Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyə Respublikasındakı güclü meşə yanğınları ilə mübarizə tədbirlərinə köməklik göstərilməsi məqsədilə qardaş ölkəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin B-200 Chess amfibiya tipli təyyarəsi yanğın söndürmə əməliyyatına davam etdirir. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Ötən gün ərzində Muğla-Ula istiqamətində fəaliyyət göstərmiş təyyarə 12 dəfə su boşaltma əməliyyatı yerinə yetirməklə meşədəki yanğın ocaqlarına ümumilikdə 114 ton su töküb. Hazırda yanğınla mübarizə tədbirləri davam etdirilir.